Değerli izleyiciler, Dreams Parfüm sizleri salamlayır. Sizlere yeni bürclere uygun ətirlər kolleksiyasını təqdim edirik. Hər bir bürc üçün olan bu möhtəşəm qoxular öz möhtəşəmliyi ilə fərqlənir. Siz də bürcünüzə uygun ətirlərdən istifadə edərək daima diqqət mərkəzində olacaqsınız. Sifariş etməyə tələsin. Herkəsə salamlar, kanalımıza xoş gəldiniz. Bugün sizlərə günün bürc proqnozunu təqdim edirik. Kanala abunə olmağı, videonu bəyənməyi unutmayın. Xoş izləmələr. Qoç. Günə bəzi vacib məsələlərlə və ya ciddi maliyyə məsələlərinin həlli ilə başlamağa dəyər. Müxalif Marsdan müsbət təsirlər alırsınız. Uzun yollarda sizi gözləyən güclü dostlarınızdan gözlədiyiniz xəbəri alacaqsınız. Hakim planetinizin mövqeyi deyir ki, ətrafınızla bəzi işlərinizi həll etməlisiniz, yaxınlarınızdan birinin dəstəyi indi xüsusi əhəmiyyət kəsb edir. Əgər bu şəxsə problemlərinizdən danışsanız, sizi narahat edən məsələlərdən açıq bəhs etsəniz, yardımı mütləq alacaqsınız. Sizi çoxdan bəri narahat edən məsələni çözmək imkanları yaranıb, günün ilk yarısı o qədər asan və xoş deyil. Yarımçıq işləri başa vurun, yeni səhvlərə yol verməyin. Emosional olmayın. Radikal qərarlar üçün əlverişli zaman deyil. Avanturalara meyilli olmayın, təhlükəli işlərə qatılmayın, uzaqdakı tərəfdaşlarla əlaqələri inkişaf etdirmək imkanı yaranıb. Çoxdan bəri planlaşdırdığınız səfər və ya səyahətə hazırlaşa bilərsiniz. Vəzifənizin artmasını və ya gəlir mənbəyinizin daha səbatlı olmasını istəyirsinizsə, bilik və bacarıqlarınızı artırın. Şəxsi işləriniz və maraqlarınızı işdən üstün tutmayın. Heç nəyi gözdən qaçırmayacaqsınız, ən yaxşı şəkildə necə davranacağınızı yaxşı bilirsiniz, çətin zamandır. Qarşınıza qoyduğunuz məqsədə tezliklə çatmaq mümkün deyil. Buna görə də başladığınız işlərə marağınız itməsin. Sözsüz, onların bəzilərini yaxın vaxtda bitirmək çətindir. Amma yolunuzdan dönməyin, çalışın, zəhmət çəkin. İşdə rəhbərliklə fikir ayrılığı və ya mübahisə ola bilər. Əvvəllər etdiyiniz səhvləri xatırladır, istənilən qərar və ya addımınızı sərt tənqid edirlər. Günün ikinci yarısı da sakitlik vəd etmir. Dəyər verdiyiniz, sayğı bəslədiyiniz insanın könlünü qırmayın. Yaranmış situasiyanı sakit şəraitdə tələsmədən təhlil edin. Effektiv fəaliyyət taktikası hazırlayın. Belədə bir çox problemləri çözə bilərsiniz. Hərəkətlərinizin motivləri ətrafınızdakılara aydın olmasa da, heç kim işinizə müdaxilə etməyəcək. Problemlər öz həllini tapdıqdan sonra sakit şəkildə müzakirə edə bilərsiniz. Bəzi qoçlar narahat olduqları insanlar haqqında xəbər alacaq. Köhnə əlaqələri bərpa etmək üçün əlverişli zamandır. Təşəbbüsü ələ almağa çalışın. Buğa. Günün ilk yarısı üçün vacib və ciddi işlərin planlaşdırılması üçün uyğundur. Bir az dincəlmək faydalı olacaq. Əhvalınız nəzərə çarpacaq dərəcədə yaxşılaşacaq. Özünüzü daha şən və enerjili hiss edəcəksiniz. Gündəlik qayğılarınıza ara versəniz, gözəl ideyalar əldə edəcəksiniz. Çoxdankı plan və ya məqsədlərdən birinin reallaşdırılması üçün əlverişli zamandır. Peşəkar fəaliyyət müstəvisindəki maniyələri dəf edin. Şəxsi münasibətlərdəki çətinliklərin aradan qaldırılması üçün səy göstərin. İstədiyiniz kimi yaradıcılığınızı istifadə edərək iş həyatınızdakı hadisələri istiqamətləndirə bilərsiniz. Ekoloji münasibətlərinizə tənqidi yanaşacağınız gündür. Böyük və davamlı nailiyyətləri sevdiyiniz üçün kiçik hadisələrə dözə bilməzsiniz. Yaşam potensialınızın səviyyəsi yüksəkdir. Enerjili olun. Yorğunluq hiss etməyəcəksiniz. Günün ilk yarısında qətiyyətli davranmasanız, uğursuzluqlara düçar olacaqsınız. Düşünüb daşınmaq üçün vaxt tapın. İntuisiyanız iti olacaq. Onun məsləhətlərinə inanmaq olar. İşlərinizdə irəliləmək üçün liderlik məziyyətlərinizi nümayiş etdirin. Yaxın ətrafınızdakı insanları arxanızca aparın, bugün çalışanda eksperiment edə bilərsiniz. Sizi məqsədə aparacaq yolu yaxın ətrafınızdakı insanlar təqdir etməyə bilərlər. Lakin qəbul etdiyiniz qərarların dürüstlüyünə inamınız önəmli məqamdır. Maliyyə durumu əlverişlidir. Çoxdan arzuladığınız əşyanı ala bilərsiniz. Əvvəllər qarşılıqlı anlaşmaya nail ola bilmədiyiniz insanlarla da dil tapa bilərsiniz. Birmənalı olmayan xarakterə malik insanla tanışlıq istisna deyil. Axşam saatları aktiv istirahət və açıq havada gəzinti üçün münasib zamandır. İşdə mübahisə edən həmkarlarınızı barışdırın. Sülhməramlı missiyanın öhdəsindən gələ bilərsiniz.
Günün ikinci yarısında çətin vəziyyətə düşmüş insana yardım edin. Soyuqqanlı və təmkinli davranın. Alacağınız məbləğin gəlişi ləngiyir. Narahat olmayın, ağır maliyyə böhranı olmayacaq. Sadəcə xərcləri bir qədər azaldın. Bəzi alışları təxirə salın. Axşam saatlarında gəzintiyə çıxın. Səyahət və aktiv istirahət, köhnə dostlarla görüş, ailə tədbirlərində iştirak üçün uyğun gündür. Bugün bəzi ictimai tədbirlərə gedəcək buğalar üçün xoş tanışlıqlar gözlənilir. Əkizlər. Bugün uzun müddətdir ki, yığılıb qalan işləri həyata keçirmək üçün çox uyğun gündür. Son vaxtlar sizi narahat edən məsələləri həll etmək imkanları yaranıb. Şəxsi münasibətlərdəki gərginliyi aradan qaldırın. Peşəkar fəaliyyət müstəvisindəki maniyələrlə sədləri dəf etmək olar. Təxəyyülünüzü və məntiqinizi işə salın. Problemlərin orijinal həlli ənənəvi metodlarla müqayisədə daha effektivdir. Əvvəllər əldə etdiyiniz təcrübə və biliklərdən faydalana bilərsiniz. Ötənlərdəki hadisələrdən birinin əks sədasını duyacaqsınız. Səhvlərinizi təkrarlamayın, köhnə yanlışlıqlara yenidən aldanmayın. Fikri cəmləmək, diqqətli olmaq asan deyil, düşünülməmiş addımlar atmayın. Diqqət və sərvaxtlıq tələb edən işdə səhv buraxmayın. Peşəkar fəaliyyət sahəsi ilə yanaşı, evdə də problemlər yarana bilər. Münaqişə və ya davadan sonra barışmaq asan olmadığından güzəştə gedin, vəziyyəti ağırlaşdırmayın. Günün ikinci yarısı yaradıcılıq planlarının həyata keçirilməsi üçün münasib zamandır. Yaddaşdan istifadə etməyi tələb edən məsələlərlə bağlı bəzi hadisələr baş verə bilər. Qardaşlarınızın və qan qohumlarınızın təhlükəsizliyi sual altında olacaq. Hisslərinizi asanlıqla ifadə edə bilməyəcəyiniz bir gündəsiniz. Səfərə yollanmaq, mürəkkəb texnika ilə davranmaq niyyətiniz varsa, sərvaxt davranın. Axşam saatlarına yaxın travma riski artacaq. Yoga və ya pilateslə məşğul olmaq olar. Yaşam potensialınızın səviyyəsi yüksəkdir. İşlər çox olsa belə, yorğunluq və gərginlik hiss etməyəcəksiniz. Yaxınlarınızla danışın, yaxın gələcəklə bağlı planları müzakirə edin. Sevdiyiniz insanı hədiyə ilə sevindirin. İşlərinizi sıralayın. Ən birinci hansı daha önəmlidirsə, ondan başlayın. Təxirə salına biləcək işlərdə tələsməyin. Keçmiş dostlarınızın verdiyi məsləhətlər işə yarayacaq. Böyük və kiçik səhvlərdən uzaq olacaqsınız. Kiçik işlərlə özünüzü məhdudlaşdırmayın. Bugün həqiqətən vacib məqsədlərə nail olmaq şansınız olacaq. Sizin üçün həqiqətən əziz olanlar üçün bir çox faydalı işlər görəcəksiniz. Boş vaxtınızı yaradıcı fəaliyyətə həsr etmək istəyəcəksiniz. Bugün xüsusilə çox müsbət emosiyalar gətirəcək. Xərçəng. Günün əvvəlində xırda şeylərdən belə narahat olacaqsınız, günün ilk yarısında nigaranlıq və narahatlıq yarana bilər. Yaxın ətrafınızdakı insanların sizə qarşı olduqlarını düşünməyin. Fikir ayrılıqlarını həll edin, dəyər verdiyiniz insanlarla dil tapın. Maraqlı işgüzar təkliflər ala bilərsiniz. Sövdələşmə və anlaşmalar gəlir verəcək, siz gərgin münasibətləri sevirsiniz. Məqsədlərinizdə və təcrübələrinizdə güclü mövqelər axtarırsınız. Asanlıqla doymayan bir təbiətiniz var, bugün daxili nizam-intizamınız mükəmməl olaraq qalır. Maliyyə məsələlərində uğur qazanırsınız, enerjili, aktiv olun. Hadisələrin axarını sürətləndirmək üçün hiləgərlik etmək gərəkdir. Günün ilk yarısı ünsiyyət üçün əlverişlidir. İndiyədək münasibətlərinizin çox sərin və gərgin olduğu insanlarla da münasibətlərinizi qaydaya sala bilərsiniz. İşlə bağlı önəmli xəbər alacaqsınız. Maliyyə problemlərinizi həll etmək şansları yaranır. Axşam saatlarına yaxın səhhətinizdə problemlər yarana bilər. Qidalanmanıza fikir verin. Mədənizdə ifrat həssaslıq var, istənilən çətin situasiyadan və mübahisədən qalib çıxmağı bacarın. Haqlısınız, mövqələriniz səbatlıdır. Opponentlər tezliklə anlayacaqlar ki, dürüst mövqə tutubsunuz. Qüvvə və potensialınız olduğundan artıq dəyərləndirməyin. Mənasız, heç bir səbəbi olmayan riskə əl atmayın. İşdə tərəfdaş və ya həmkarlarla münasibətlər pisləşə bilər. Fəaliyyət prinsipləri ilə bağlı mövqələrinizi bölüşməyən insanlarla sərt mübahisə etməyin. Alış-veriş üçün əlverişli zamandır. Günün ikinci yarısında yaxınlarınıza diqqət ayırın, onların qayğısına qalın. Problemlərini sizinlə bölüşmək istəyən insanları dinləyin. Belə də iradlar və inciklik olmayacaq. Münasibətləri mübət saxlamağa çalışın.
Bu günü aile üzvləriyle keçirməyi planlaşdıran xərçənglər üçün xüsusilə vacibdir. Mənfi emosiyalar sizi idarə edirsə, yaxınlarınızla qızğın mübahisələrdən qaça bilməyəcəksiniz. Bu vaxt bəzi vacib məsələlərin həlli və istirahət üçün münasibdir. Nağd pul qəbzləri, hədiyələr və uğurlu alışlar mümkündür. Həll edilməsi çətin olan gündəlik problemlər olmayacaq. Şir. Günün birinci yarısı sakit olmağa çalışın. Bu çətin vaxtdır, uğurlu gündür. Bir qədər əvvəl başladığınız işləri başa vurun. Yeni, daha maraqlı işlərə başlamaq olar. Faydalı tanışlıq baş tutacaq. İşdə həmkarlarla münasibətləri normallaşdırmaq şanslarını əldən verməyin. Diqqətli və səlis davranın. Yardıma ehtiyac duyan insana kömək edin. Bugün adi işinizdə çox təfərrüatlı olacaqsınız və ətrafınızda dəyişiklik küləkləri yaradacaqsınız. Qısa yollarla bağlı planlarınız üçün lazım olan bütün detalları nəzərdən keçirməli və hərəkətlərinizi düzgün etməlisiniz. Günün ilk yarısında mühüm işlərlə məşğul olmaq mümkündür. Uğur əldə etmək şanslarınız az deyil. Saatlar keçdikcə müsbət təmayüllərin təsiri azalacaq. Yaranacaq problemlərin öhdəsindən tək başına gəlməyiniz həddən artıq müşkül məsələyə çevriləcək. Çağırış, yarış şəraiti yaranarsa şikayətlənməyin. Problemlər müvəqqətidir. Aktiv olun, daim irəlidə olmağa çalışın. Kollektiv fəaliyyət üçün məhsuldar gündür. Şəxsi münasibətlərdə aqressiv təşəbbüsə can atmayın. Planlarınızda dəyişiklik ola bilər. Konkret məsələ ilə bağlı mövqelərdə ciddi fərqlər yaranacaq. Günün ikinci yarısı romantik münasibətlər üçün faydalıdır. Çoxdan bəri maraqlandığınız insanla görüş olacaq. Sevdiyiniz insanla təmaslardan həzz ala bilərsiniz. Axşam saatlarında diqqətli olun, onlar sizə şirin vədlər verəcəklər. Öhdəliklərə inanmayın. Həmkarlar və işgüzar tərəfdaşlarla münasibətlərdə diqqətli olun. Əks təqdirdə peşəkar fəaliyyət müstəvisində problemlər yarana bilər. Çünki çoxlu ziddiyyətli emosiyalar olacaq və xırda şeylərdən narahat olacaqsınız. Bəzi şirlər də vəsvəsələrə müqavimət göstərməkdə çətinlik çəkəcəklər. Sonradan peşman olacağınız səhvlərə yol verməyin. Günortadan sonra müsbət tendensiyaların təsiri artacaq, özünüzü xeyli sakit və inamlı hiss edəcəksiniz. Bu zaman sizə gələn fikirlər dostlarınızı və digər yaxınlarınızı cəlb edəcək. Tezliklə planlarınızı həyata keçirəcəksiniz və bu çoxlarını sevindirəcək. Qız, sizi sakit və əlverişli gün gözləyir. Heç bir yerə tələsməyə ehtiyac yoxdur, günün ilk yarısında risk etməyin. Maliyyə məsələlərində soyuqqanlı və diqqətli davranın. Sınanmış metodlardan yararlanın, başqasının təcrübəsindən istifadə edin. Səhv addımlar ataraq sonrakı acı təcrübədən bəhrələnmək ən yanlış yoldur. Müttəfiqlər və dostlar sizə maraqlandığınız suallara cavab tapmağa yardım edəcəklər. Şəraitinizi nəzərdən keçirmədən qərar qəbul etməmək uğurunuzu daha da gücləndirir. Emosional cəhətlərinizi yaradıcılığınızla birləşdirəcəksiniz. Karyeranızla bağlı peşəkar işlərinizi sürətləndirəcəksiniz. Hər addımınızı planlaşdırın. Düşünüb daşınmadan qərar verməyin. Çətin məsələlərin həllində diqqətli davranın. İşgüzar danışıqlarda mövqelərinizdən geri çəkilməyin. Qarşı tərəfin fikirlərini öyrənməyə can atın, çətin və labəli gün olsa da problemlərin öhdəsindən gələcəksiniz. Uğursuzluğa düçar olmayacaqsınız. Yaşananları real dəyərləndirin. Hansısa iş alınmayanda təşvişə düşməyin. Kiçik problemlərə görə əhvalınızı pozmayın. Məntiqli, soyuqqanlı olun. Yaxın ətrafınızdakı insanlar sizi təkrarlamağa çalışacaqlar. Dəyər verdiyiniz insanlarla günün ikinci yarısında qayğıkeş olun, sevdiyiniz insanla səmimi olun. Münasibətlərdə müsbət dəyişikliklərə nail ola bilərsiniz. Qarşılıqlı anlaşmaya mani olan sədləri aradan qaldırın. Dəyər verdiyiniz adam ona qarşı diqqətsiz və laqeyd davrandığınızı deyə bilər. Sizi maraqlandıracaq insanla axşam saatlarına yaxın görüşəcəksiniz. Gəzintiyə çıxın. Axşam saatları xoş sürprizlər vəd edir. İndiyədək laqeyd olduğunuz məqama diqqətiniz artacaq. Yaxın ətrafınızdakı insanlarla normal davranın. Ünsiyyət çevrənizi məhdudlaşdırın. Eyni zamanda narahatlığa və təlaşa səbəb də yaranmayacaq. Planlarınızın həyata keçirilməsinə heç nə və heç kim mani ola bilməz. Kömək üçün müraciət etdiyiniz insanlar bundan imtina etməyəcəklər.
Onların sayesinde siz səy göstərdiyinizə tez nail olacaqsınız. Gün öyrənmək, məlumat toplamaq və təhlil etmək üçün əlverişlidir. Bugün həm də sizin və yaxınlarınız üçün vacib olan məsələlər haqqında düşünməyə dəyər. Əvvəllər heç ağlınıza gətirmədiyiniz fürsətləri görəcəksiniz. Bu, hamını sevindirəcək. Tərəzi. Boş mübahisələrə vaxt itirməsəniz və sizinlə razılaşmayanları inandırmağa çalışmasanız, çox şey etməyə vaxtınız olacaq. Hansısa işlər alınmazsa və ya olaylar məcrasından çıxarsa, narahat olmayın. Hər şey gözləntilərinizə uyğun olmazsa, olaylar planlaşdırılan məcrada getməzsə, təşvişə düşməyin, narahat olmayın. İşdə rəhbərlik və həmkarlarla ünsiyyətdə çevik, məntiqli olun. Güzəştə hazırlığınızı qarşı tərəf yetərincə dəyərləndirəcək, ətrafınızda sizə zalım münasibət bəsləyən insanlar olacaq və onlarla mübarizə aparmalı olacaqsınız. Bugün uğur qazanmaqda çətinlik çəkməyəcəksiniz. Detallara fərqli yanaşmalarınız var, adi günlərlə müqayisədə daha qətiyyətli və iradəli olun. Əzmlə davranın, başlanan işləri yarımçıq qoymayın. İşgüzar görüşlər və danışıqlar üçün münasib zamandır. Biliklərinizi, bacarıqlarınızı nümayiş etdirin. Can atdığınız məqsədə çata bilərsiniz, gün əhvalınızı yaxşılaşdıracaq. Xoş ünsiyyət, effektiv müzakirələr üçün şərait yaranıb. İşdə situasiya normal olacaq. Tələskənlik, tələblər olmayacaq. Sürprizlər və gözlənilməz xəbərlər istisna deyil. Emosiyalara uymayın, şəxsi münasibətlərdə rəqabət elementləri yaranacaq. Situasiya mübahisələrə təkan verəcək. Güzəştə meyilli olmasanız, tərəfdaşınızda negativ emosiyalar yaranacaq. Səmimi dansanız, mövqələrinizi müdafiə etmək asanlaşacaq. Gəlir əldə etməyin orijinal yollarını arayın. Ağır fiziki işlə özünüzü ifrat dərəcədə yormayın. Yaşam potensialınızın səviyyəsi aşağı düşəcək. Ağır iş səhhətinizdə problemlərin yaranmasına, xroniki ağrıların kəskinləşməsinə səbəb ola bilər. Kömək və dəstək gözləmədən tək başına hərəkətə başlasanız, bir çox problemləri həll etmək çox asan olacaq. Fikirlərinizi əvvəlcə qəribə, qeyri-real və hətta təhlükəli hesab edən insanlar tezliklə fikirlərini dəyişəcəklər. Gün şəxsi münasibətlər baxımından əlverişli olacaq. Sizə əziz olan insanları mükəmməl başa düşəcəksiniz. Yaxın insanlar sizi razı salmağın bir yolunu tapacaqlar. Əqrəb. Günün əvvəlində müsbət düşüncə tərzinə sahib olmağa çalışın. Bu zaman bəzi maraqlı fəaliyyətlər, sizi sevindirəcək görüşlər və maraqlı səfərlər planlaşdırmağa dəyər. Bürcün bir çox nümayəndəsi mənzərə dəyişikliyindən və gündəlik qayğılardan uzaqlaşmaqdan faydalanacaq. Gündəlik tapşırıqlar xüsusilə yorucu görünəcək, işgüzar görüşlər, uzun müddətli əməkdaşlıqla bağlı məsələlərin müzakirəsi, anlaşma və sövdələşmələr üçün əlverişli zamandır. Hətta ən cəsarətli və orijinal ideyalarınız dəstəklənəcək. Gözlənilməz mənbədən gəlir əldə edilməsi istisna deyil. Unutduğunuz köhnə borcu qaytaracaqlar, istəklərinizi qarşı tərəfə əks etdirərkən doğru qərarlar axtarırsınız və sonradan sizi çətin vəziyyətə salacaq işlər görmək istəmirsiniz. Gözlədiyiniz xəbərlərdə təəccüblü inkişaflara səbəb olacaq hadisələrlə qarşılaşacaqsınız, dəyər verdiyiniz insanların qayğısına qalın. Özü barədə həddən artıq yüksək fikirdə olan insan qəribə davranır, bəzənsə çox anlaşılmaz hərəkətlər edir. Gəlir vəd edən işlərə başlayın. Risk istisna deyil. Yaxın ətrafınızdakı insanlar situasiyaya təsir edə bilərlər. Müttəfiq və ya yardımcıya ehtiyacınız var, daşınmaz əmlakla bağlı avanturalara qatılmayın. Perspektivdə stavka edəcəyiniz ciddi işlərlə məşğul olun. Saatlar keçdikcə şərtlər dəyişə, situasiya kəskinləşə bilər. Bu səbəbdən də diqqəti əsas işə yönəldin, soyuqqanlı olun, təmkinli davranın. Gizli saxlamağa çalışdığınız işlər haqqında təfərrüatları açıqlamayın. Günün ikinci yarısında şəxsi münasibətlərdə dəyişikliklər, xoş sürprizlər olacaq. Uzun müddətdən bəri rəğbət bəslədiyiniz insanı görüşə çağıra bilərsiniz. Ailə üzvləri və yaxınlarınızla ünsiyyət sizdə xoş təəssüratlar yaradacaq. Axşam saatlarında normal istirahət etməyə can atın. Bu işlər ciddi şəkildə bezdirici ola bilər, yeni məqsəd formalaşır. Hədəfə doğru qətiyyətlə irəliləyin, vaxtı boş işlərə və puç arzulara sərf etməyin. Fiziki işlərdə xeyir var. Axşam saatlarını ailəyə həsr edin. Yaxşı tanıdığınız insanlarla birlikdə istirahət edin. Müsbət tendensiyaların təsiri tədricən artacaq. Günün ikinci yarısı xoş xəbərlər gətirəcək.
Çox güman ki, son vaxtlar səsi, davranışları üçün çox darıxdığınız bir insanla qarşılaşacaqsınız. Oh, atan! Heç yerə tələsməyin. Bugün həyatınızı kökündən dəyişdirmək və ya vacib bir şeyi qəbul etmək üçün uyğun deyil. Ancaq uzun müddətli planlar haqqında düşünə bilərsiniz. Günün ilk yarısında yaranan problemlər sizdə təşviş hissi yaratmasın. Onları sürətlə həll etmək mümkündür. Çətinliklərin dəf olunması üçün ifrat zəhmətə ehtiyac yoxdur. Maliyyə məsələlərində arzularınız heç vaxt bitmir. Bugün almaq niyyətində olduğunuz şeylərə məhdudiyyət qoymalı və büdcənizi tarazlaşdırmaqda diqqətli olmalısınız. İstədiyiniz şərtləri qarşı tərəfə qəbul etdirəcəksiniz. Narahat olmayın, təşvişə qapılmayın. Belə də səyləriniz hədər getməyəcək. İşlərin çoxluğundan axşam saatları ilə bağlı bəzi planlardan imtina etməlisiniz. Uğurlu gündür. Günün ilk yarısında başladığınız işləri başa çatdırın. Sonuçları nəzərdən keçirin, aktiv və qətiyyətli olun. Sifarişə görə ödəniş və ya maliyyə mükafatı istisna deyil. Qısa müddətli yeni layihəyə başlamaq olar. Bir şərtlə ki, yeni işi uğurla başa vuracağınıza əmin olasınız. Kölgədə qalmağa çalışın. İşdə rəhbərlikdən uzaq durun. Peşəkar fəaliyyət sahəsində gələcəyinizin asılı olduğu insanlarla diqqətli olun. Maraqlı görüşlər, məhsuldar danışıqlar günüdür. Mövqeyinizi həssas şəkildə bildirin. Önəm verdiyiniz insanları özünüzdən narazı salmayın. İşdəki uğurlarınızı rəhbərlik görməsə də az sonra mükafat və ya gəlir əldə edəcəksiniz. İrəliləyiş gözlənilməz olacaq. Günün ikinci yarısı qarşınızda yeni imkanlar açır. Fürsətdən yararlanın, perspektivli planları seçməyi bacarın. Maliyyə durumunuzu yaxşılaşdıra bilərsiniz. Bir qədər çox çalışmalı olacaqsınız. Şikayətlənməyin, başladığınız işi başa vurun. Yaxınlarınız sizə məmnuniyyətlə yardım edəcəklər. Müsbət və mənfi cəhətləri nəzərə alın, plan qurarkən diqqətli olun. Həm güclü tərəflərinizi, həm də mövcud vəziyyəti obyektiv qiymətləndirməyə çalışın. İllüziyalara qapılmayın, real düşünün. Yaxınlarınızla münasibətlər ahəngdar şəkildə inkişaf edəcək ciddi problemlərdən qorxmağa ehtiyac yoxdur. Sizi böyük problemlər gözləmir. Gün həm ailə tədbirləri, həm də dostluq görüşləri üçün əlverişli olacaq. Yeni tanışlarla diqqətli olmalısınız. Onlar haqqında ilk təəssüratınız yanlış ola bilər. Oğlaq. Günün başlanğıcı dolu olacaq, vaxt tapmayacaqsınız. Günün ilk yarısında çətinliklər az olmayacaq. Problemlər çox sayılıdır. Onları həll etmək olar. Problemlərin öhdəsindən gəlməkdə sizə yardımcı olacaq insanları tapa bilərsiniz. Yaxşı məsləhətlə yanaşı, real işlər də istisna deyil, haqqında çox düşündüyünüz hadisələri şişirdərək daha da çaşqınlığa səbəb ola bilərsiniz. Emosional münasibətlərinizdə arzu olunmaz obsesiyonlarınızı nəzarət altında saxlamalısınız. Həyat keyfiyyətinizi yüksək saxlayırsınız, maliyyə məsələlərində ehtiyatlı olun. Zəruri olmayan xərclərə yol verməyin. Mühüm sənədlərin imzalanması, irimiqyaslı sövdələşmələr və anlaşmalar üçün əlverişli zaman deyil. Maliyyə hesabatını hazırlayarkən diqqətli olun, özünüzü qoruyun, səhhətinizə fikir verin. Nasazlıq, soyuq dəymə, zökəm, xroniki ağrıların kəskinləşməsi ehtimalı var səfərdəsinizsə, yaxşı bələd olmadığınız marşrutla hərəkət edirsinizsə, xüsusilə ehtiyatlı olun. Mənfi təmayüllərin təsiri altında olan daha bir yaşam sahəniz maliyyədir. Düşünülməmiş, gərəksiz xərclərə yol verməyin. Başqalarına imkan verməyin ki, pullarınızı ağalıq etsinlər. Aldığınız işgüzar təklifləri ehtiyatla qəbul edin, diqqətli olun. Razılaşmağa tələsməyin. Təkliflər maraqlı olsa da sizi aldatmağa çalışırlar. Sizə yardım edən insanlar ən xoş niyyətləri olsa belə səhvlərə və yanlışlıqlara yol verə bilərlər. Fəsadların aradan qaldırılması xeyli vaxt alacaq. Axşam saatlarında səfər və ya gəzintidən imtina edin. Günün ikinci yarısında yaxınlarınızla münasibətlərdə gərginlik yarana bilər. Münaqişələrə yol verməyin. Soyuqqanlı olun, emosiyaların qurbanı olmayın. Alış-verişdə çox pul xərcləməyin. Gərəksiz əşyalar almayın. Bu zaman eyni anda bir neçə işin öhdəsindən gəlməli olacaqsınız. Bəzi oğlaqlar diqqətini başqalarının problemlərinin həllinə yönəltməli olacaqlar və bu olduqca yorucu bir iş olacaq. Ancaq hirslənməyəcək və şikayət etməyəcəksiniz, hər şeyi sakitliklə idarə edəcək və zəhmətinizin bəhrəsindən razı qalacaqsınız.
daha sonra istirahat etmek ve narahatlıklardan kaçmak imkanı olacak. Günün ikinci yarısı seferler ve gezintiler, dostlarla görüşler, romantik görüşler için elverişlidir. Çok sevineceğiniz hoş sürprizler, hediyeler gözlenilir. Dolça. Günün evveli ünsiyet için xüsusilə elverişli olacak. Evveller rəqabət apardığınız insanları öz tərəfinizə çəkə və evveller əlaqə qurmaqda son dərəcə istəksiz olan insanlarla münasibət qura biləcəksiniz. Son vaxtlara qədər gərgin olan münasibətlər daha ahəngdar olacaq. Günün ilk yarısı əlverişli zamandır. Ən cəsarətli planlarınızı reallaşdırmaq, niyyətinizi həyata keçirmək şansları var, yeni tanışlıqlar istisna deyil. İlk dəfə gördüyünüz insanla dil tapmağa can atın. Bələd olduğunuz insanlarla tərəfdaşlıqda diqqətli davranın, şuuraltınız çox məşğuldur. Siz düşüncələrlə dolusunuz və gizli planlarınızın mövcudluğu sizi başqalarından daha xarizmatik və maraqlı edir. Bugün yaxınlarınızın sizə ehtiyacı olacaq və siz onlara kömək etməyə çalışacaqsınız. Günün ilk yarısında peşəkar fəaliyyət müstəvisində problemlər yarana bilər. Problemlərin həllində standart metodlara çox güvənməyin. Yaradıcı olun. Yaxşı ideyalar yaranacaq. İdeya və planlarınızı yaxın ətrafınızdakı insanlarla bölüşə bilərsiniz. Amma sayıq olun, sirlərinizi mənasız insanlarla paylaşmayın, məqsədə aparan yolda sərt və maniyələr az olmayacaq. Amma səbirli, təmkinli davranaraq yaşam prinsiplərinizə sədaqətli qalsanız, çətinlikləri dəf edə bilərsiniz. Yeni işlər və ya riskli əməliyyatlarda iştirak maliyyə imkanlarınıza zərbə vura bilər. Praktiki istehsala yönəlmiş fəaliyyət əhəmiyyətli nəticələr verəcək. Mübahisələrə qatılmayın. Təriflər eşidəcəksiniz, bəyəndiyiniz, rəğbət bəslədiyiniz insanla danışıqlar üçün əlverişli zamandır. Ünsiyyətdə səmimi olun, saxtakarlıq etməyin. Axşam saatlarında normal istirahəti qulaq ardına vurmayın. Günün ikinci yarısında gəlirlər, dəyərli hədiyələr istisna deyil. Alışverişdə bahalı əşya ala bilərsiniz. Bütün ailə üzvlərinin istifadə edə biləcəyi nəsnə alın. Məişət texnikası da almaq olar. Bu sizi sevindirəcək. Bir müddət sonra bəzi praktiki məsələlərin həlli üçün əlverişli zaman olacaq. Gündəlik işlərin öhdəsindən tez gələcəksiniz və bu, səy tələb etməyəcək. Planlaşdırılmamış xərclər mümkündür. Amma bu xərclər çox kiçik miqdarda olacaq. Borca düşməyəcəksiniz. Balıq. İşlər plana uyğun getməsə və ya işlərin yolunda getmədiyi görünsə belə əsəbləşməyin. Gərgin anlardan qaça bilməyəcəksiniz, amma ciddi problemlər də yaranmayacaq. Əgər sakit olsanız, vəziyyəti tez başa düşəcək və ən yaxşı şəkildə necə davranacağınızı müəyyən edə biləcəksiniz. Köhnə dostların məsləhətlərinə qulaq asmaq da çox faydalı olacaq. Günün ilk yarısında önəmli hadisələr baş verməyəcək. Situasiyadan yararlanaraq mövqələrinizi daha da gücləndirin, qüvvələrinizi bərpa edin, uzaq yollar haqqında xəyallarınızın gerçəkləşməsini istəyirsinizsə, biliklərinizin bir hissəsindən faydalana bilərsiniz. Siz üstün keyfiyyətlərə malik ağıllı insanları sevirsiniz və yüksək həyat standartı axtarırsınız, bütün dünyanın sizə qarşı olduğunu düşünməyin. Mübahisələrdən fayda əldə edə bilərsiniz. Ətrafınızdakı insanları diqqətli dinləməklə yanaşı, agressiv olmayın, günün ilk yarısında yolunuzda yaranacaq maniyələr dəf olunmayacaq deyil. Sadəcə, məqsədə çatmaq üçün qeyri-standart metodlardan yararlanın. Eksperimentlər edin, riskdən çəkinməyin. Qətiyyətli olun. Yaxın ətrafınızdakı həddən artıq ehtiyatlı davranış tələb edən insanların məsləhətlərinə yox, sağlam məntiqinizə əsaslanın. Maraqlı və xoş söhbətlər uzun zaman unuda bilməyəcəyiniz görüş günüdür. Adətlərinizin bir qismini dəyişin, yaşamınızı daha zəngin edin. Əvvəllər maraqlanmadığınız işlə məşğul olun. Dostlar və yaxınlarınızın təşəbbüslərini dəstəkləyin. Yaradıcılıq potensialınız yüksək deyil. İndiyədək görməyə vaxt tapmadığınız işləri bitirin. Peşəkar fəaliyyət müstəvisində yeni məsələlər var, onların həlli maraqlı proses olacaq, bilik və təcrübənizi artıracaq. Günün ikinci yarısında səfər uğurlu alınacaq. Faydalı tanışlıqla yanaşı, sərfəli anlaşmaya nail ola bilərsiniz. Şəxsi münasibətlərdə də irəliləyiş istisna deyil. Dəyər verdiyiniz insanlarla ünsiyyətdə səmimi və qayğıkeş olun. Önəm verdiyiniz insanlara qarşı diqqətli olun. Bugün sizin qayğınız və dəstəyiniz onlar üçün xüsusi əhəmiyyətlidir. Sevdiyiniz insanı necə sevindirə biləcəyinizi düşünün, o bunu qiymətləndirəcək.
Videonu beğenmeyi, kanala abone olmağı unutmayın. İzlediğiniz için teşekkürler.